Əli bəy, indi isə sizinlə 7 fevral prezident seçkilərini müzakirə etmək istəyirəm. Qəfil prezident seçkilərinin təyin edilməsindən artıq 3 həftə keçib. Bayramları da başa vurandan sonra seçkilər üçün ayrılmış 2 aylıq müddətin tən yarısı arxada qalacaq. Seçkiyə ayrılmış vaxtın cəmi bircə ayı qalmış olacaq. Növbədən kənar prezident seçkilərinin ilk ayının nəticələrini necə qiymətləndirirsiniz? Bir maraqlı çalar da var bu prosesdə. Zahirən seçki kimi görünməyən bir proses və yenə də zahirən çox ağır və inzibati idarə etmə maneraları kənardan bu sərt ciddiyə çox aydın nəzərə çarpır. Bu baxımdan İlham Əliyevin və bütövlükdə hakimiyyətin seçki qabağı davranışlarını Əli bəy necə qiymətləndirirsiniz? Etməli olduqlarını mı edirlər sizcə? Qənimət bəy, mənə elə gəlir ki, bizim izləyicilərimiz məndən də yaxşı cavab verə bilərlər ki, onlar cəmiyyətdə bir seçki həyəcanı hiss edirlərmi? Doğrudan mı Azərbaycan cəmiyyəti hardasa pıçıllaşır ki, görəsən bu namizədlərdən hansı qalib gələcək? Necə olacaq 7 fevral seçkisi? Elan etmiş namizədlər hansı işlər görürlər öz qələbələrini təmin etməkdən ötürü? Mənim müşahidəm isə ondan ibarətdir ki, əvvəlcədən gözlənildiyi kimi Azərbaycan xalqı bu rəqabətsiz seçkiləri boykot edir. Heç bir seçki həyəcanı da yoxdur, heç bir seçki hazırlığı da yoxdur, heç gündəmdə seçki məsələsi də yoxdur və yer gəlmişkən bu həm də onun cavabıdır ki, əslində Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Şura, bu il o cümlədən Müsavat Partiyası, biz seçkiləri biz boykot eləmirik. Xalqın boykotuna biz qoşulmuş olduq. Əslində bizdən də qabaq xalq boykot eləyir. Çünki rəqabət mühiti yoxdursa, artıq o həyəcan olmur və Azərbaycan xalqı artıq o seçkilərdən heç nə gözləmir. Elə hamı eşidəndə ki, artıq indiki vəziyyətdə keçiriləcək seçkilər, siyasi məhbuslar azad edilməyib, seçki komissiyaları hamısı hökumətin nəzarətindədir, əvvəlki seçkiləri saxtalaşdırmış insanlar keçirəcək bu seçkiləri də, sərbəst toplaşma azadlığı yoxdur, müxalifətə qarşı repressiyalar hər gün artan xətlə gedir. Ona görə Azərbaycan xalqı o saat bilir ki, hələ də seçki keçirilməyəcək. Yəni, indi haqqında danışılan seçki deyil. Və bunu ötən 20 gündən artıq müddət sübut edir. Bunu hər birimiz həyatda görürük ki, heç bir ciddi siyasi mübarizə aparılmır. Çünki ona zəmin imkan da yoxdur. Yer gəlmişkən, İlham Əliyev belə məqsədli şəkildə bu mövzumu seçib, fikir verin. Demək, cəmi 2 ay kampaniyaya vaxt ayrılıb. Cəmi 2 ay. O 2 ayın hansı aylara düşür? Dekabr, yanvar ayları ən soyuq aylara düşür. Hərəkət eləmək üçün ən çətin aylara düşür. Hər ehtimala qarşı. Onunsa hərəkət imkanı yoxdur. Amma hər ehtimala qarşı təbiəti də müttəfiq seçiblər. Üstəlik, məhz bu arada, bu iki ayın içində xeyli bayram günləri də var. Onu da orada nəzərdə tutublar. Və hər şey eləyiblər ki, gerçək rəqabət üçün imkan olmasın. Sizin də dediyiniz kimi, bayramları başa vurandan sonra, iş vaxtı başlayanda artıq, məlum olacaq ki, bircə ay qalıb. Bircə ayın ərzində 10 illər ərzində heç bir azadlıqların, rəqabətin olmadığı ölkədə, azad medianın olmadığı bir ölkədə, bircə ayın ərzində hansı seçki kampaniyasından söhbət gedə bilər? Ona görə də hesab edirəm ki, əslində Azərbaycan hakimiyyəti özü də, belə deyək ki, öz hərəkətləri ilə faktiki nümayiş etdirir ki, o seçkiyə hazırlaşmır. Sadəcə seçki adlı şovda İlham Əliyevin mandatının uzadılmasından söhbət gedir. Yəni, Azərbaycan hakimiyyəti bunu gizlətmir, açığı. Bir var ki, cəhd göstərirlər bu imitasiya üçün, heç cəhd də göstərmirlər və ona görə də hər ötən gün daha çox azərbaycanlı əmin olur ki, 7 fevralda heç bir seçki keçirilməyəcək. Seçki adına uğursuz bir tamaşa olacaq. Heç inandırıcılığı olmayan tamaşa. Heç olmasa bir var ki, o tamaşa biraz inandırıcılığı olsun. Heç inandırıcılığı olmayan bir tamaşa. Uşağı da belə aldada bilməyəcək bir tamaşa qurulacaq və Azərbaycanda hakimiyyətin, tək adam hakimiyyətinin ömrünün uzadılmasına bir növbəti səy göstəriləcək. Baxın, ötən 20 gündən artıq müddət bütün bunları sübut elədi. Və ümumiyyətlə, Azərbaycan hakimiyyətinin bütün digər davranışlarda göstərir ki, onlar seçkiyə hazırlaşmırlar. Baxın, biz burada əvvəl danışdıq ki, fərdi əmək fəaliyyəti ilə məşğul olub özünü, ailəsini dolandıran 500 min adamın seçkiyə bir ay qalmış vergilərini 4 dəfə artırırlar. Dünyanın harasında siz belə bir nümunə tapa bilərsiniz? Mümkün deyil. Dünyanın heç bir yerində bu yoxdur. Hətta İlham Əliyev də əvvəlki seçkilərdə
Demek ki seçkiye bir neçə ay qalmış, əmək haqlarının artırılması ilə məşğullardı. 10%, 15%, 20% hamının əmək haqqı artırılardı. Yadınızda var da bunlar. Seçki ərəfəsi belə şeylər olardı. Hətta görünür o zaman nisbətən əhalinin o rəğbətini qazanmağa ehtiyac duyurlarmış. Amma indi heç ehtiyac duymurlar. İndi iki variant var da. Ya düşünürlər ki, siz kimsiz ki bizə səs verməyəsiniz? Ümumiyyətlə sizin borcunuz. Siz borclusunuz bir təbə olaraq öz hökmdarınıza itaat eləməlisiniz. Ya bunu düşünürlər. Ya da düşünürlər ki, axı kimdir ki onlar biz onların səsini sayaq, onların səsinə möhtac olaq. Deməli, baxın, əgər bu xalqın səsinə ehtiyac duysa, Azərbaycan dövlət hakimiyyəti, hal-hazırda bu hakimiyyətə rəhbərlik eləyən və yenidən növbəti seçkilərdə də neçənci dəfə artıq unutmuşuq da, artıq bu qədər. Bunun özü təkcə Azərbaycan üçün çox dəhşətli bir antireklamdır. Heç bir normal ölkədə bu qədər prezidentliyi olmur. Beşinci dəfə gedir prezidentliyə. Deməli, İlham Əliyev özü heç nə eləmir ki, xalqa doğru müəyyən addımlar atsın. Dediyim kimi, nəyin ki, qiymətləri aşağı salmağa cəhdlər göstərilmir, nəyin ki, maaşları, müavinətləri, pensiyaları, təqaüdləri artırmağa təşəbbüs göstərilmir. Əksinə, biraz da deməli, mitlər sıxılır, iqtisadi vəziyyət biraz da pisləşir, o tərəfdən hərbçilərin üzərinə hücuma keçdilər, hərbçilərin demək pensiya yaşını 5 il birdən-birə artırdılar. Hər il, il bə il qadınların pensiya yaşını artıra-artıra gedirlər. Deməli, pensiya yaşı artırılır. Uşaq pulu verilmir, hərbçilərin pensiya yaşı artırılır, vergilər artırılır, qiymətlər artırılır. O cümlədən dövlət şirkətlərinin məhsullarının qiymətləri artırılır. Xalqa doğru heç bir addım atılmır. Bütün bunların hamısı dolayı sübutlardır ki, seçkidən söhbət gedmir. Heç bir seçki olan ölkədə siz bunu görə bilməzsiniz. Gedin araşdırın, görün. Seçkiyə bənzər heç olmasa, yarımazad ölkələrdə, keçirilən seçkilərdə belə şey varmı? Yoxdur. Deməli ki, təkcə biz demirik, təkcə xalq demir, hökumət özü də etiraf edir ki, o heç bir seçkiyə hazırlaşmır və 7 fevrala təyin edilmiş həmin o prosedur, ona nə desən demək olar, bircə seçkidən başlayır.